Bakıda dəhşətli qətl hadisəsi baş verib. Hadisə Xətai rayonu Sarayeva 80-88 ünvanında qeydə alınıb. İddiaya görə 9-cu sinif şagirdi anasını amansızlıqla qətlə yetirib. Əməkdaşlarımız hadisə baş verən ərazidə olublar. Hadisə məhz bu mənzildə, binanın 9-cu mərtəbəsində baş verib. Deyilənə görə, iki bacının bir qardaşı olan 15 yaşlı yeniyetmə şəxsi münasibətlər zəminində anası 46 yaşlı Solmaz Mansurovanı bıçaqlayıb. Qadın elə aldığı bıçaq zərbələrindən dünyasını dəyişib və hazırda da qapı bağlıdır və evdə kimsənin olmadığı deyilir. Ailənin yaxınlarının verdiyi məlumata görə mənzildə 5 nəfər yaşayırmış. Mərhum Solmaz Mansurova həyat yoldaşı, bir oğlu və iki qızı olmaqla 3 övladı. Hadisə baş verən zaman qadının həyat yoldaşı işdə olub. Ona məlumatı qızları zəng edərək çatdırıb. Çox ailə canlı xanım idi. Oğlandan da elə hərəkət gözləmirik. Məktəbdə oxuyurdum oğlu. Oxuyurdu 9-cu sinifdə. İş yoldaşındı. Bunlardan mehriban ailə bəlkə Bakıda yoxdur. 3 uşağı elə tərbiyəli, institutda oxuyan uşaqları var. Oğul görsən sən dünya gözəli, ağıllı bir uşaq. Ya, necə işitdiniz xəbəri? Vallahi mən saat 11-12 dedilər belə intihar edir. Yoldaşı da gecə işdəydi. Hadisə yerinə gedən polis və prokurorluq əməkdaşlarının apardığı istintaq tədbirləri nəticəsində hadisənin intihar deyil, qəsdən adam öldürmə olması aşkarlanıb. Xətai rayonunda yerləşən mənzillərdən birində 1977-ci il təvəllüdlü Solmaz Mansurovanın üzərində kəsilmiş, deşilmiş xəsarətləri olan meydinin tapılması barədə polisə məlumat daxil olub. Dərhal polis və prokurorluq orqanlarının əməkdaşları hadisə yerinə yollanıb. Araşdırmalarla qadının oğlu tərəfindən şəxsi münasibətlər zəminində qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Polisin keçirdiyi tədbirlərlə 2007-ci il təvəllüdlü şübhəli tutularaq istintaqa təhvil verilib. Hadisə ilə bağlı Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Zeynəb Nadirova, İlham Hikmətoğlu, ARB Xəbər.